Hörmətli seçicilər, xoş gördük sizi. Özümü təqdim etməyə ehtiyac yoxdur. Biz köhnə tanışlarıq və 30 ilə yaxındır ki, mən televiziya ekranlarından müəyyən verilişlər aparmışam, onun Milli Məclisin deputatı olmuşam və s. Cənab İlham Əliyev bu debatlarda iştirak eləməyi özünə sığışdırmır. O, ya prezidentliyə namizədlərlə bir yerdə oturmağı özünə sığışdırmır, ya da bu xalqa sayğılı münasibəti yoxdur ki, ona hesabat vermək istəmir. Prezident olduğu bir müddətdə oğluna, 11 yaşlı oğluna Dubayda 75 milyona 9 mülk alıb. Və bir vaxtlar bunu cəmiyyətimiz bilmirdi. İndi şükür Allaha, bütün bu faktlar hamısı açılıb. Washington Post kimi bir mətbuat orqanı bu barədə məlumat verib. Bu fakt, təkcə bu fakt, normal bir ölkədə açıqlansaydı, həmin siyasətçi həmin axşam siyasətdən getməli idi. Ölkənin rəhbərliyindən getməli idi. İlham Əliyevin üçüncü dəfə prezidentliyə qatılmasına qanun icazə vermir. Bu antikonstitusiyondur. Seçki məcəlləsi buna yol vermir. Çünki mövcud konstitusiyaya görə İlham Əliyev iki dəfə prezident seçilib, konstitusiya and içib. Yalnız ikinci dəfədən sonra referendum keçirilib. Həmin referendumun İlham Əliyevə heç bir adiyyəti yoxdur. Məsələn, mən demişəm, burada qanunsuz bir şey deməmişəm ki, əzizlərim, mən demişəm ki, prezidentin oğlunun 75 milyonluq 11 mülkü var. Dubay hökumətinin bu barədə rəsmi mülk kağızları var. Buna aydınlıq gətirilsin. Mən demişəm ki, Beynəlxalq Jurnalist Təşkilatı Virgin Adalarında araşdırmalar aparıb və Azərbaycan hakim ailəsinə məxsus 48 milyard dollar vəsaitin olduğunu aşkarlayıbdır. Burada qanunsuz nə var? Biz istəyirik ki, 10 il Azərbaycana rəhbərlik etmiş bir şəxs bütün bunlara öz ölkəsinin vətəndaşı qarşısında aydınlıq gətirsin. Görürsünüz ki, İlham Əliyev gəlmədi. Amma inanıram ki, siz elə böyük bir şey itirmədiniz. Burada onun vəkilləri oturub, nə intellektual baxımdan, nə düşüncə və nə dünya görüş baxımdan İlham Əliyev burada ona vəkillik edən Hafiz Həlciyevdən elə də böyük fərqli deyil. Xədicə İsmailova öz vətəndaşlıq mövqeyinə görə İlham Əliyevin vəkillərinin hamısından ucada dayanan bir adamdır. İlham Əliyev hökuməti qazı 5 dollara 5 manata istehsal edir, 100 manata vətəndaşa satır. Mən qəti şəkildə deyirəm, bu mənəviyyatsızlığı, bu ləyaqətsizliyi, bu əxlaqsızlığı Azərbaycan siyasətinə gətirən İlham Əliyevdir. İlham Əliyevin bundan sonra bu dövlətə, bu millətə rəhbərlik etməyə mənəvi haqqı yoxdur. Prezidentin borcusudur ki, öz vətəndaşın müdafiə eləsin, öz vətəndaşın təhqir elətdirməsin. Bilirsiniz bu nəyin nəticəsidir, əziz xalqım. Dünyada iki sülalə dövləti qalıb. Bir, Şimali Koreyada Kimirsenin vərəsələri, bir də Azərbaycanda Əliyevlər sülaləsi və hər ikisi 40 ildən bir qədər çoxdur ki, hakimiyyətdədir. Dünya dəyişib, öz millətinin iradəsini zorlayan diktatorlar hakimiyyətdən getməlidir. O cümlədən İlham Əliyev də getməlidir. Belə təhqirlərə görə onun bu xalqa rəhbərlik etmək haqqı yoxdur.